Allah'ım, səbəl, xeyir necəsizlər? Dünənləri bal badəmdən kağızı qopartdım, açana can ağzını. Belə bir zeytun azması əzməsi almışam, aça bilmirəm. Burada yazıb vakum kontrol nöqtəsi. Yumruq mu vurmaq lazımdır bu açılsın? Tost etmək istəyirəm. Qızarmış çörək, bu nə bilim pendir filan, bəs məkan üstünə də yumurta belə qoyum, qəşək belə elim aça bilsəm. Bu arada Şahin Elektronikis da haradır, orada belə toster var, hansı ki orada sosiska da qızartmaq olar, nə bilim kalbasa da, isti buterbrotlar da etmək olar, vaxtım olsa gedib alacağım, mart ayın sonunacan desin endirimlərdir. Hacı Grand Martin içindədir, Nizamim o tərəfdə, gəlib gedin baxın. Bir tane yumruq iliştirdim, bu vakum noktası deyilən yeri açıldım. Hərimdə biraz bak, bəli zeytun dadı verir, baxın, bir çələ palitlaya oxşuyur. Dadı zeytun dadı verir, qara zeytun, qara zeytun, qara zeytundur. Yəqin dadı oxşuyalmır. Mən hazır elədim, indi oturum yiyim. Yəni, məxsusi belə nazınizə düzəklə eləmirəm. Əzməsini çəkdim, üstündən pendir qoydum, üstündən yumurta, bu da şirin çayımdır. O Səlimin special suxariklardır, amma onu special reseptlə düzəldir, nə bilim nələr nələr qatır, yəni sadəcə qızartmır. Yağ qatır, duz qatır, ədva qatır, nə qatır bilirəm. Allah mamamı Səlimə, Səlimi də mamaya bağışlasın. Mən də special Instagram üçün bəzəkli-büzəkli süfrə alədəkisi deyiləm, mən yeməyi düzəldirəm yemək üçün, elə şeylər məndə yoxdur. Amma hep bacara bilənlərə aferin. Alqışlar mənə unur. Yedik, içdik, bizə nuş olsun, vitaminimizi də təqəbul etdik və üz qulluğumuz. Səhərlər adətən bizi bu maska eləməmişəm, maskadan sonra bu serumu, vitaminli serumu tədbiq edirəm. Şokolik səhifəsini əldə etmişəm, gözaltı üçün bunun hidroterapini, hidrosculptordur, bu budur. Bunu Leylidən əldə etmişəm. Bunu bütün marketlərdən, apteklərdən əldə edə bilərsiniz. 2 manata yaxındılar. Hərdən bunu birinci çəkirəm, sonra üzərindən bunu. Hərdən əlimə ikisini də edirəm, qarışdırıb üzümə tətbiq edirəm. Ucuz və çox sərfəli üz qulluğum. Son zamanlar, baxın, bunu istifadə edirəm. Artıq az qalıbdır. 27 manata alsamdır. Baxın, 165 dəndir. Günə 3 dənə içmək lazımdır. Mən günə 2 dəfə içirəm. Yemək arası içmək lazımdır. Bəzən yemək arası, bəzən də yeməkdən sonra. Tərkibi də bu. Vitamin nəzi göstərim deyən hazır-nazir izləyicilərim, əgər Instagramda aktiv olsanız, görərsiniz ki, mənim səhifəmdə hər şey var. Sadəcə hazır-nazir olmamaq lazımdır. Diqqətli olmaq lazımdır, aktiv olmaq lazımdır. Onda istədiyiniz bütün sualların cavabı var. Yəni, mən bir dəfə dediyim 105 dəfə niyə göstərməliyəm? Bütün vitaminlər, üz qulluğum, saç qulluğum, hamısı var. Köylü balıq istəyənin qoyruğusu da gərək. Siz aktiv olun, səhifəm aktiv olsun və siz istədiyinizi tapın. Həm ziyarət, həm ticarət. Siz ziyarət edin, səhifəm aktiv olsun. İçərətdə ki, yəni, suallarla cavab. My darling, gedim bazar tükənam, bu çox nəfəsdə gedib çıxsam, xoşbəxt olaram. Gedim bazar tükənam, meyvə filan, çörək filan alım, gəlim, ciyərim yanıq, ağlıma paxlava düşüb, yadıma çünki dünən mən Azadan Mars tortu ilə bərabər paxlava da almışdım, paxlavamı yiyim, sonra gedim çıx nəfəsdə. Çəkə bilsəm sizin üçün vlog story filan çəkim, qədrimi bilmirsiniz ha. Ondan sonra, gedim, o dediyim yanılmam, sadı Şahin Elektronikisdə gedə bilsəm, oradan o izqara tipdə tosteri alım, çünki qara ki buterbrot isti sandviçlər istəyirəm edeyim, ya nəyisə onun içində qoyum, qızardım, ona görə belə bir make-up deyiləmişəm, gözümə də o gün aldığım qəhvəyi tuşu, keçən vlogda göstərdim, qəhvəyi tuşu çəkmişəm, belə, nə acaba adam azdı bu günlər həyətdə, adətən mamaşalar, uşaqlarını çıxardır istidə. Məkə trençə qalınca, mən bunu alanda heç kimdə yox idi. Uzun müddətdən bir trençdə. Hədəsə bir 9-10 trençdə. Mən də həmişə təzə qalır əksiyalar.
da mən praktik şeylər aldığım üçün onlar dərdə olurlar. Amma hər gecənin bir evi olan kimi bu yuyulduqdan sonra ütülənmir. Par ütüm də yoxdur. Sadəlikdə ütüləmək üçün bir şey vardır. Maddə. Onu sıxırdıb ütüləmişəm. Bolümini ütülənib. Yəni ki, orqanik materialdır. O yüzden ütülənməyə biraz pisiklənir. Birdən də par ütüsü nə baxsa. Alın. Ben aptekasının olmazsa olmazı Valerian Nastoykan. Aptekdan alın. Şəhəng. Klas bahaydım. Dedi, bəlkə akşam bazarı oldu və sabaha beşərliyə. Arkadaş, mən bu havadan bir şey anlamadım. Dedi, və bir iki günə gələndən pisi gəldim. Nəsə, trenci çıxartdım, bazardan gələncə pişdim, hələ bir cür giyinib. Sumqamı və atikimi götürdüm və gedirəm çəkmə səsdə. Yaxşı ki, Nərmişi gördüm. Və Nərmiş mənə dedi ki, Nərmin mənim falan yoxdur, dedi, sadınçı gənclərdir. Nərminə zəyin vurdum, dedim, ay Nərmin, ay qızım, bu haradadır? O pullandır ya da pulsuz hədiyə ilə. O sizin bazar odur, mənim bazar budur. Ya pulsuz hədiyə verirsiniz, ya mənim pulu verirsiniz. Orada Fərbək qardaş, deyil, meyvələr də xanım ki, deyirəm, o pullandır. Ya pulsuz mənə meyvələrdən hədiyə verirsin, ya da böyle reklam pullandır. Burada telefon bulmadım. Bu senin çürüğün, bu da benim çürüğün. Ha, Nermin dedi ki, kristal oynayanda günaydın istedim. Gidip oradan. Gidip görelim. Nece olur? Hiç bilmem kristal ola nece gidiyor. Gidip az neste çatı, ondan sonra bakarım. Elim doluydu, bu yolu çekmem. Yol dəhşətdir. Hani iki tane maşın durur. Biri bahalı maşını, biri de orta sığmıyor. Bahalda bir yaşlı kişi oturur, cavanında. Bu kısımda bir cavan kişi de olan. Durublar belə, biri belə, biri belə. Nə ona yeri, yol verir, nə buna. Ucu, biri belə gedir, biri belə. Maşınlar da durub probka yaranır. Və söhbətləşirlər. Kişiyi oğlana deyirsən, sən sürmən keçim. Oğlan kişiyə deyir, sən sürmən keçim. Salam, necəsin? Sən sürmən keçim. Kişi deyir, mən niyə sürməli? Bax, əlini öyle qol belə çarpaz deyib, deyir, oturacam. Neyiz? Nə oldusa arxada olan, propkada olanlar oldu. Yol dar, bu yol bərbat. İkinci yol hərəkəti qaydalan heç kim bilmir. Ümumiyyətlə bu yol Malatova iki tərəflidir. Hələ hakim tova, hakim dolunur. Neyse, buradan sürücüyə də yazıqdır, piyadəyə də yazıqdır. Valla, yol dəhşətdir, dəhşətdir. Dəhşət! Hər nəmli çancasıdır yaşayırıq. Makyajımı da bayaq göstərmişdim. Mən artıq dağındayım da gedirəm. Fikirləşən günaydın restoranı yəqin ki bayraq meydanındadır da anladığım qədər. Ora gedənə qədər. Yəqin avtobusdan getməliyəm. İkidən selfie çəkil çəkdirdim. Mən selfie öyrənəncə selfie dərdən düşəcəm. Selfie mənə öyrənəcəm. Ne yapayım? Kimisi şeklin geçen çekebilirim ama selfie değil. Ne Türkler gelir yanında biliyorsun. Bir buranın adı nerede? Bir buranın adı bulvar. Buranın adı bulvar değil. Buranın adı güzel. Nafi bakı ve filarmonya bakı da güle bakın. Burada da böyle bak. Görün ne güzeldi. 35-10 dakika durmuşam burada. Hiç ne çekebilmirim. Çekende demir dümürler düşür buradakiler. Gidim görüm ben tek nefesle çekebilirim en azından göğü çekebilirim de iki gündü de. Ne yapayım arkadaş, ne yapayım? Bayrağımız. Bunu da tutabilmedim ki bilmedim yukarıda. Bayrağımızı göstermesem olmaz. Ben bu kırıcı tayarları, kuvaları göğü de tutabilmedim. Ona göre hala bayrağımızı çekeyim.
Cemil. Gördüm yoksa Kristal Hall. Ve günaydın restoranda hadisi oldu. Ve bir gün buraya geldim. Selim'i. Timur'u kapalıdır. Oturmak olur. Festivalında da Expo'ya girəndə elə idi. Mən təqribən bilirdim ki, Expo'ya haradansa avtobus gedə bilər. Baxın, burada da həmçinin. Yarımçıq qaldı. Kırıcını planı tutmalıydım. Hə. Siz demə, Akazovichka Akazovichka. Mən həmişə Akazovichka Zarafatçı orta Akazovichka deyirəm. Rusdan da Zarafatçı Pirosta deyirəm. Bəzən də bula görsədim Bilotir deyirəm. Yəni onu orta deyirəm. Nəysə, siz demə Festa xüsusi avtobus ayrılır 28 maydan. Amma nə üçünsə heç kim heç yanda bunu deyib etməyib. Böyle çekebilirik mi? Ürəklər çekilir. Bilmirəm nə dərəcədə göstərebilirim. Özüm görmürəm, iyi yaxşı. Avtobusdakı oğlan da mənə dedi buradan keç oradı bayraq meydan. Bəlkə də 2 dayanacaq ya 3 dayanacaq yol gedə bilirik. Hələ bir gedirəm. Get ha get, get ha get, get ha get, get ha get. Ayağım hara başımda ora. Baxın, baxın, baxın. Harasa baxıdı var ki. Bax, oradan geçməliyəm. Kristal oldu oralarda. Get ki, gedəsən, get ki, gedəsən. Bugün idman da etməmişəm ki, gündə yenə sizə sağlıq. Gələk, mən gündəlik idman edim. Mən də çox-çox təmbələm. Yaşasın Azərbaycan, Türkiyə. Türk bağları. Yanılmıramsa, o günləri harada soxudum. İki ilə artıq Türkiyəz tanklarının istifa olacaq. Əslində, barış sizə olsun. Mən yaşasam bilmirəm. Amma hədəmə barışdırıq olsun. Harunlar olmasın. Yəni bu qırıcılara filan ehtiyacı olmasın. Sadəcə maket kimi gedək, baxaq şəhərlənək ki, belə bir şey var. Bu da deyilməşul rəhmətə uşağa şifir aldı. Yanda uşağa demişəm ki, ay oğlum, deyərsə uşaq dediyim də uşaq deyildi ki, uşaq deyildi, uşağın robot yaxşı olur. Dörfə uşaqla buyduqlarını. Düşürdüm. Deyir, get. Hələ yaxın gitsəyirim, gedərdim də. Hələ bir dayanacaq üçün minmişdim. Deyir, uşağa deyir. Heç boyu qalınca yürür. Deyinmiş o. Başladı. Kim? Türkiyənin bayrağını gələ çəkək. Baxın orada. Sıx nəfəsdən bir oğlan bayraqlarla gəlir. Azərbaycan bayrağıdır, Türkiyənin bayrağıdır. İsrail bizə dəstək olan ölkələrdən biridir. Yəni, ərəb dediyimiz, müsəlman dediyimiz, ərəb dediyimiz, İran, ərəblər, soyu bilinməyən, bizlərin ne üçün erməni adlandırdıq? Yenə də deyirəm, ərmən, türk olub, onların ərmənlərlə əlaqəsi yox. Adı soyu bilinməyən, üzərinə hayat bandıran, hayatlarına dəstək olurlar. Neyiz, haqlı işəsən? Həyət, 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 əskildən yaxudu, bizə dəstək olurlar. Ona görə İsrail bayrağı bizə dəstək olan kim idi? Əlbəttə ki, Türkiyə, İsrail, Pakistan və hardasa var. Mən o Texnofestin biletini screen eləmişəm telefonumda. Çünki mənim internetim yoxdur.
Əvvəl flash karta keçirdim, printerdən çıxartmamışam. Məsəl üçün, kitab festivalında o keçərli idi. Ona görə deyirəm. Görək burada nə olacaq? İnşallah keçərli olar, keçərəm sizlər üçün. Nələrsə çəkərəm. İndiki gəncdən soruşuram, bir varızdır. Mən də bilmem, biletləri yoxdur, izah edirəm. Biri yox, bizim bilet var, biri baxırlar. Yaz uşaqlar nə edəsinlər? Mənim yaşı tarımın heç nə həyatda həvəsi yoxdur. Mən sizə imala diyor, nə imalası? Gənc xalalardan. Yəni, mənim ruhum qərb ruhludur. Nə edəsini? Mənim buradakı yaşıqlarımın çoxu. Belə deyil, çox asıl. İnşallah olarlar. Güzel xalqı, mən ora bura göndərməyim. Biri belə göndərir, biri belə göndərir. Gedərsən sağa, dönərsən sola. Axırı polisdən soruşdum, bura yönətdi. Deyir, kütlənin arxasınca gedirəm, kütlənin arxasınca. Burada bilirsiniz, bütün məşhurlar, bütün siyasətlər burada. Vəkdən olmuş vəkillər gördüm, tanınmış deputatlar gördüm, show biznes gördüm. Starım deyil mən. Nə olsun ki, kam, milyon deyil. Amma mən öz-özlümdə mega starım. Mega star. YouTube, Instagram. Kraliçası sizin, rəhməniz. Amma bu kütlə hara gedir? Haradan qeydiyyatdan keç. Hələ də anlaya bilmirəm. Deyir ki, tərən dalınca get-get də. Deyir, ağa deyir, sürdəriyə, sürdəriyə. Mən də sürürəm dəriyə. Çoxu bəyənmədim. İçəri girmək zülümdür. Durursan, durursan növbədə. Növbədə elə həsən soxdu dəyirmanıdır. Ondan sonra deyirlər, keçirsən oraya, keçirsən. Son yoxlamadan keçirsən. Əgər dəmir qablı nəsə varsa, onu olmaz. Deyir ya, tulla ya, içkini. Hayfın gəl, içkini. Mən də heyfim gəldi, içdim pulum. Pul həl kimidir. Sonra belə qəşəng qolbaq var, amma bunu bəyəndim, qolbaq verirlər, vicetör, yəni iştirak üçün deyqa. Hə, bu söhbəti bəyəndim, bir xanım dedi, tax, mən də taxdım. Baxaq sizlərəm. Bayaq, yanıma gəlmək. Burada yanılmamsa hazırlıqdır, əgər bombardman olarsa və yaxud zəlzələ olarsa uşaqlar məktəbdə necə dinləməlidir, afar. Burada belə bir stand var, maşın standı var. Bəli, nəyin növbəsidir? Nəysə. Eynək taxılan gözlərinə nəysə yəqin ki, futbol oynayır. Burada maşındır, maşın nəyini bilmirəm, baxaq. Hə, burada yəqin ki, qəza formasında maşın necə fırlanır, onu göstərir. İçərisində oturursunuz, iştirak edin. Topinginizi alır. Bol adrenalin. Keçəndə eynəkləri ümumiyyətlə belə çıxartmaq lazımdır ki, tanısınlar. Pasportla eynisən ya yox. Həki mən pasport alanda başlayıdım, sonra plastik kirurgiyə keçdim, başqa oldum, onu da deyək. Görək burada nə var? Hə, Türk millətinin cəsur kavatları. Kavat nə bilmirəm? Nəsə? Şişortlar filan satılır, yanılmıram. Burada ne var? Burada bir şey var. Bir numara. Bir numara. Sen yol bazardı bravo. Göstəri ekibim, burada da belə tişortlar olur, yəqin saxlar. Yanımdansa 20 manat idi bayaqdan. Ümid edirik ki, oğlumuza burada hərbi hava qüvvələrinə aid olan, yəni ki, onların loqoları falan olan tişortlar var.
beyzbolkalar var. Aha, burada bir maşın var. Burada sabuncu gənclərin də stendi olmalıdır, tapsam xoşbəxt olaram. Burada nədir? Qərargah, rabitə, avtomobil. Gəlin sizə biraz bunun barədə çəkək. Avtomobilin təsviri. Şəxsi, şəxsiyyət heyətinin sayı, tutumu, cərəyan, hamısını yazıblar. Sistem avadanlıqları. Və maşının özü. Fövqəlavada. Olar da, baxma. Ait maşındır. 112 fövqəlavada. Hər burada fövqəlavadənin. Buradan təmizləmə maşınıdır. Yanılmıramsa satıyor deyirlər buna. Bildiyim qədər ilə. Onu çox bilən. Çok çok güzel. Bu bu maşına aitti, bu avadanlığa aitti. Gözden burada neler var? Defino robotu aman. Bunun adı nədir görə? Vanguard robotu təyinatı partlayış, təhlükəli əşyaların axtarılması, daşınması, zərərləşdirilməsində tətbiq olunur. Texniki xüsusiyyətləri yazılıbdır. Və gördüyünüz kimi. Vanguard robotu və Defender robotu. Neler var? Ne aparatıdır? Bu ne aparatıdır? İşte mobil harita için çekilen bir aparat. Sferada Azerbaycan'da yüksek olarak arkadaşlıklar. Çok güzel. Ben neyim? Presentation adı. Burada da nəsə belə bir suyun altında işləyən belə bir aparat var. Bu nədir? Milli böyle hand, health computer. Su altında tam olan işləyir. Deməli, əllə idarə edən, əllə tutulan hərbi computer. Yəqin ki, belə tərcümə military handheld computer.
Ne böyle bir jeneratör diyebilirim. Enerji üretiyor, elektrik üretiyor. Denizin etrafındaki kumaları hareket ettirmesiyle, enerjiyle biz akümülatörleri şarj edip daha sonra istifade ediliyoruz. Stand'a gerek bu stand'a ne var? Her bir PUA sistemleri var elbette ki. Dikkatle her bir PUA sistemlerine bakar. Bomba atan drone M2 döyüş drone'u. Kamikaze drone M2 keşfiyat drone'u. Gördüğünüz gibi sadaladıklarının her biri. Şu deniz gelecek bir şey yarın var. Hərbi texnikaları önündən çəkə bilək. Zirehli hərbi texnikalar. Bu Titan V. Kırgı. Azerbaycan'ın da onda. İsrail'in. Bu da kırgıdır. Kəşfiyyat pilotsuz uçuş aparatı qırğı. Burada xüsusiyyətləri yazılıb. Qalarda nələr var onları da çəkək. Şurada bir zirehli maşın var. Orbiter uçuş aparatının texniki xassələri. Bu Orbiter 4'dür. Pilotsuz uçuş aparatı. Vallahi de benim telefonumun yandaşı da olacak. Gəlin bunları da size çekək. Görək burada neler var. Bayraktar. Bakın Bayraktar budur. Bayraktar budur. Ukraynalılarında mahnı qoşluğu Bayraktar, möhtəşəm Bayraktar bizim müharibədə bizə yardım olan, dəstək olan Bayraktar. Bans helikopterdir. Air ambulance. 4K-18. Yaqubov Arif Asimoğlu. Şəxsiyyət vəsiqəsi tapılıb.
Zəhmət olmasa yaxınlaşın əsas sayıya. Gəldim çıxdım evə, amma sağ olsun Nəriminin mənə çəkə bilmədiyim kadrları göndərib, onu da vloga əlavə edəcəm. Yəni, məndən sonra bu vlogda o kadrlar olacaq. Çünki mən həqiqətən o yuxarıda uçan təyyarələri, helikopterləri, bayraqları çəkə bilmirdim. Tuta bilmirdim momenti, sağ olsun Nərimin. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevi və qardaş Türkiyə Respublikasının prezidenti Cənab Rəcəb Tayyip Erdoğanın iştirakı ilə